Xəzər dənizində güclü partlayış olub. Bununla bağlı görüntülər sosial şəbəkələrdə paylaşılıb. Hadisə şahidlərinin bildirdiklərinə görə partlayış kifayət qədər güclü olub və dalğası sahildə hiss olunub. Hələlik hadisənin hansı səbəbdən baş verdiyi haqqında məlumat əldə etmək mümkün deyil. Məsələ ilə bağlı SOCAR-ın mətbuat xidmətinin rəhbəri İbrahim Əhmədov məlumat verib. O bildirib ki, SOCAR-ın birbaşa nəzarətində olan dəniz platformalarında və sənaye obyektlərində hər hansı qəza baş verməyib.